Şirniyyat isteyi stressdən, xrom, demir, D vitamini çatışmazlığı və rejmsiz qidalanma səbəbindən baş verir. Bunu endokrinoloq Ekaterina Yang bildirib. Onun sözlərinə görə bəzi ərzaqlar şirniyyat asılılığını aradan qaldırmağa kömək eləyir. Yang bildirir ki, şəkər istəyini azaltmaq üçün daha çox gilə meyvə yemək lazımdır. Belə ki, zoğal, qarağat, moruq, çiyələk və qara gilə aşağı glisemik indeksə malikdir. Hətta dondurulduqdan sonra da özlərində çoxlu antioksidantları qoruyub saxlayır. Endokrinoloq hesab edir ki, sarımsaq da şirniyyatı olan istəyi azaltmağa kömək eləyir.